Ukraynadasıki vəziyyətlə əlaqədar bu ölkədəki Azərbaycan vətəndaşlarının qonşu ölkələrin ərazisinə keçidi ilə bağlı diplomatik kanallarla əla əldə olunan razılıq əsasında Ukrayna ərazisini Moldova, Polşa, Slovakiya və Macaristan istiqamətində tərk etmək mümkündür. Xarici İşlər Nazirliyinə verilən xəbərə görə son 2 gün ərzində Ukraynanın Moldovayadan olan sərhəd keçid məntəqələri vasitəsilə quru yolla 500-ə yaxın vətəndaşımız Moldova ərazisinə daxil olub. Vətəndaşlardan 50 nəfər Rumıniya ərazisinə dən hava yolu ilə Azərbaycanə geri dönüb. Nazirin daha bir məlumatında bildirilir ki, Rumuniyada Ukraynanı tərk etmək istəyən Azərbaycan vətəndaşlarını qəbul etməyə hazırdır. Ciddi təhlükə ilə üzləşmiş vətəndaşlarımız Rumuniya-Ukrayna arasındakı sərhəd keçid məntəqələri vasitəsilə Rumuniyaya daxil ola bilərlər.